Sevinc ilə Danış YouTube kanalında xoş gördük sizi, dəyərli izləyicilərimiz. Bugün bir saat ərzində biz İslam dünyasının müqəddəs bayramlarından olan Qurban bayramına ruhən, qəlbən və fikrən bağlanmağa çalışacağıq və bugün bizim studiyamızın qonağı Qafqaz Müsəlmanları İdarəsinin Qazilər Şurasının üzvü, ilahiyyat elmləri doktoru Professor Hacı Surxay Məmmətlidir. Xoş gördük sizi, çox Hacı studiyamıza. Xoş gəlmişsiniz. Çox sağ olun, Sevinc xanım. Mən də təşəkkür eləyirəm və təbriklər deyirəm. Öncədən artıq saylı günlər qaldı Qafqaz Müsəlmanlar İdarəsinin və Qazilər Şurasının Şamax Astrofizika Rəsədxanasının verdiyi məlumata əsasən, inşallah bu ayın 16-sında və 17-sində Qurban bayramıdır. İnşallah təbrik eləyirəm. Allah xalqımızı, millətimizi qorusun. Amin. Biz bugün Qurban bayramının mahiyyətini açıqlamağa çalışacağıq. Onun əslində dərin qatlarında yatan fəlsəfəsini kəşf etməyə çalışacağıq. Mən və yəqin ki, mənim kimi seyircilərimiz. Qurban ümumiyyətlə nədir, Hacı? Biz qurban dedikdə nəyi nəzərdə tuturuq? Bu sözün mənası nədir? Bunun qurbanın sirri nədir? Hətta bir çox ilahiyyatçılar Qurban bayramını, qurbanın özünü bir sirri var deyirlər, bunun altında yatan sirr var. Nədir ümumiyyətlə qurban, qurban vermək? Yaxınlaşmaq məsafə baxımından deyil, mənəvi baxımından yaxınlaşmaqdır. Nəyə yaxınlaşmaq və kimə yaxınlaşmaq? Qulun Allaha yaxınlaşmasıdır. Təbii ki, burada bir var insanın Allaha olan münasibəti. Buna deyirlər ixlas. İxlas deyirlər. Bir də var insanın, qulun qulu olan münasibəti, buna səmimiyyət deyirlər. Bir də var Allahın qulu olan münasibəti, buna qurb deyirlər, yaxınlaşmaq. Yəni Allahın insana mənəvi cəhətdən yaxınlaşması. Ümumiyyətlə, bütün niyyətlərimiz, hərəkətlərimiz, düşüncələrimizin kökündə qurbət sözü var, qurb sözü var. Adətən deyirlər, filan kəs qurbət yerdədir. Yəni, qurbət sözünün mənaları, yəni, yaxındır. Hətta biz Allaha əylərkən, dua edərkən və yaxud hər hansı bir niyyətimizdə deyirik, qurbətən ilallah. Yəni, Allaha yaxınlaşmaqdan ötəri. Həmən bu qurban sözünün də kök etimologiyasında mənəvi cəhətdən qulun Allaha yaxınlaşmasıdır. Qurban ət və sümükdən ibarət deyil. Yəni, biz artıq bunu bilirik. Və qurban kəsməyin o incə dil nöqtələri var. Hətta qurban kəsmək deyilənə görə 7 nəsil sonra kiminsə başına gələcək bəlalardan qarşısını alır, onu qoruyur. Sirləri nədir bu mənada qurbanın? Bildiyiniz kimi, qurban sözünü qeyd etdikdən sonra mütləq mənada Quran-ı Kərimə biz müraciət etməliyik. Çünki Quran-ı Kərim İslamın nüvəsidir. Nə qədər hədislər danışsaq, hədislərin kökündə heç şübhəsiz Quran məntiqi dayanır. Quran məntiq sözün bitdiyi nöqtədir. Yəni, ondan sonra bir əsas yoxdur. Bir hədis danışanda deyirlər, bunun kökü hardadır? Hansı kitab əsaslanır? Amma Qurandan ayə gələndə onun da kökü elə Quran-ı Kərimdir. Quran-ı Kərimin Əl-Həd surəsinin 37-ci ayəsində Allah Taala buyurur, onların nə əti, nə qanı Allaha çatmaz. Allaha çatacaq yalnız və yalnız sizin təqvanızdır. Təqva nədir? Səmimi qəlbdən etdiyiniz əməllər, etdiyiniz ibadətlər Allah Taala hər şeyi görən, biləndir. Və bu ayə bizə bunu anladır ki, yəni qurban kəsmək tək o ət yeməkdən ibarət deyil. Qurban kəsmək tək bir heyvanı fərq etməz, keçi olsun, qoyun olsun, dəvə olsun, inək olsun, fərq yoxdur. Bu heyvanların birini kəsməkli şərt deyil. Şərt bütün mənada Allaha təslimiyyətdir. Siz çox gözəl vurguladınız. Əgər bir insan qurban kəsərsə, və qurbanlığın özü də təbii ki, indi bir neçə dəqiqədən sonra bunu da biz izah eləyəcəyik ki, həcdə kəsilən qurbanla bölgələrdə kəsilən qurbanın fərqi nədir? Bu da çox önəmli nöqtədir. Bunu hər kəs izləyir və bilməlidir ki,
həcdə kəsilən qurbanla, bölgələrimizdə kəsilən qurbanın fərqi nədir? Nədir fərqi? Yani? Fərqini qeyd edəcəm. Amma bunu mən çatdırım insanların nəzərinə ki, qurban kəsən insanın Allah Taala canını qoruyur, malını qoruyur, nəslini qoruyur, soy kökünü qoruyur. Nə üçün? Çünki Allah üçün olan bir addımdır. Allah Taala buyurur ki, sədəqə verin, bəlalardan qorunun. Hətta Allahın Rəsulu buyurur ki, sədəqə minlərlə göydən, sağdan, soldan gələn bəlaları insandan uzaqlaşdırır. O cümlədən qurban Allah yolunda kəsmək də bir böyük bir mənəvi, ilahi bir dəyərdir, təqvadır ki, ey mənim Rəbbim, mənə verilən bu nemətlər sənindir. Mülk sənin, can sənin, mal sənin. O verdiyin də puldan infaq etmək mənə nəsibim oldu. Onu etdiyin zaman Allah Taala sənin ailəvin bəlaların səndən götürür. Və həcdə kəsilən qurbanlıq, artıq bilirsiniz, Azərbaycan zəvvarları da minlərlə insanlar olduğu kimi bizim Azərbaycan zəvvarlarımız da həcc ziyarətinə qatıldı. Allah olmayanlara nəsib etsin. Allah hər kimin arzu istəkləri xeyirdirsə onu həyata keçirtsin. Mina çölündə yəni bütün həcc rituallarını, hərəkətlərini, ayinlərini icra edəndən sonra sonda qurban kəsilir. Orada da qurbandır. Amma həcdə kəsilən qurban vacibdir. Yəni həcc ziyarəti edən kəs mütləq şəkildə qurban kəsəcək. Kəsməsə boynuna kəffarə gələcək, həccindən problemlər yaranacaq və suallar əmələ gələcək. Amma Azərbaycanımızda, bölgəmizdə kəsilən qurbanlar vacib deyil. Müstəhəbdir. İslamı terminindən götürsək müstəhəbdir. Nədir? Bəyənilir. Savabı çoxdur. Dəyəri çoxdur. Adi bir nümunəni qeyd edim. Qurbanlıq gələndə Allahın Rəsulu bu böyük bir ibrətlikdir. Allahın Rəsulu iki qurban kəsərmiş. Və bəzi hədislərdə üç qurban kəsərmiş. Səhabələr, ey Allahın Rəsulu, axı bir qurban yetər. Siz iki, üç qurban kəsirsiniz. Allahın Rəsulu buyurur ki, bir qurbanı özüm üçün və ailəm üçün kəsdim. Mən İslam ümmətinin rəhbəriyəm, mən peyğəmbərəm, Allah tərəfindən göndərilmiş bir rəsul elçiyəm. İki və üçüncü qurbanları kəsirəm ki, bəlkə ürəyində qurban kəsmək istəyən varsa, arzusunda olub, amma onu həyata keçirə bilməyən insanları niyyət edərkən o qurbanlığı kəsirəm ki, qoy onlar da məyus olmasınlar. Onlar narahat olmasınlar. Və bu birinci tərəfdir. Mənəvi tərəf. İkinci tərəf Allahın Rəsulu bir qurban kəsər. Qızı xanım Fatimə Zəhrayı buyurardı. Qızım, apar bunu möhtaclara payla. Ehtiyaclılara payla. Qonşulara payla. Bildiyin insanlara payla. Xanım Fatimə Zəhra gələr, həmən o qurban ətindən götürər, aparar, paylayar, gələr, atacan. Əmrində itaatində oldum, nə dedinsə etdim. Qızım, bizə bir şey qaldı mı? Atacan, bizə sadəcə sümükləri qaldı. Allahın Rəsulu təbəssüm edərək belə bir söz dedi, gözümün işığı Fatiməm, ürəyimin, qəlbimin parçası qızım, bizə qalan verilənlər oldu. Nəinki dediyin sümük, nə ki verdi o bizə qaldı. Yəni, etdiyimiz infaqlar qiyamət günündə də o yaxşılıqlar bizə gəlib çatacaq. Ona görə Qur'an-ı Kerim buyurur ki, əgər yaxşılıq edirsinizsə, in əhsəntum əhsəntum li ənfusikum, o yaxşılıqlar bu mirangdır, sizə qayıdacaq. Etdiyiniz bütün pisliklər də sizə qayıdacaq. Həmişə bir sual doğurur ki, biz kəsdiyimiz qurbanı yalnız kasıblara və yaxud da ki, ehtiyacı olmayanlara, olanlara mı daha doğrusu verməli, yoxsa ki, ehtiyacı olmayanlara da biz qurban ətindən pay verə bilərik. Kimə qurban əti düşür, kimə düşmür? Siz mənim sualınızla bir neçə ay bundan öncə Ramazan ayını xatırlattınız. Ramazan ayında da mənə canlı olaraq bu sualı vermişdilər ki, məhz Ramazan ayında iftar süfrələrində məhz kasıblar oturacaq, zənginlər üçün deyil. Əgər bu süfrə Allahın süfrəsidirsə, niyə kasıblar üçün olsun, zənginlər üçün olmasın? Eynən bu sual bu qurban bayramına da fokuslanır, tamamlanır və cavab da bundan bəllidir ki, bu süfrə, bu masa
Allahın süfrəsidir. Allah öz qonaqlarını dəvət eləyir. İrqindən, irsindən, cinsindən, milli dəyərlərindən asılı olmayaraq burada bir bayram əhvalı ruhiyyəsi var. Məsələn, bilirsiniz, indi ora biz qayıdacaq. Bu qurbanlıq anlayışı tək elə müsəlman anlayışı deyil. Bütün dinlərdə bu bayramlar var, qurbanlıq var, ət kəsmək var. O zamana qədər indi onları da biz bir neçə dəqiqədən sonra qeyd eləyəcəyik. Amma gəlib o fikirə mən əsaslanmaq istəyirəm ki, qurban bayramında zəngin insanlar qurban kəsir, paylaşır, bölüşür, bərabərləşir və eyni zamanda da o qurban kəsənin böyüklüyü bilirsin nə zaman olur? Özü gəlir o süfrədə oturur. Dostlarını da yığır o. İnsanların bir araya gəlməsi. Təsəvvür edin, Ramazan ayında oruç tutan tutmayan iftar süfrəsində oturanda hər kəsin bir su qoyulur. İftara doğru. Bəli. Su qoyulur, şirniyyat qoyulur, xurma qoyulur. Hətta bir adamda şəkər diabet xəstəliyi var, deyə bilmir ki, yox, mən oruç tutmamışam, içə bilmir. Orada bir bərabərlik var. Hər kəs orada qoşulur. Əllərin o su atıb içəndə sənə xatır oruç tutdum dediyi zaman bu da bir niyyətdir, qurbətin ilə Allahdır. Qurban kəsdiyimiz zaman zəngin, varlı adamlar, ehtiyacı olan insanlar bir araya gəlib süfrədə otursa, Allah süfrəni bəyənəcək. Yəni biz kəsdiyimiz qurbandan ayrı seçkili etmədən zənginə də, bəli, yəni ətə ehtiyacı olana da, olmayan da pay verə bilərik. Orada bir bərəkət var. Orada bir bərəkət var. Yəni qurbanlıq əti adi heyvan əti deyil. Yəni bu zahiri görüntüdür. Bayaqlar mən qeyd etdim verilişimizin əvvəlindəki qurbanlıq yaxınlaşmaq mənasındadır. Bu məsafə baxımından deyil, mənəvi baxımındandır. Qurban ətində bir mənəvi hikmət var. Mən 6 il bundan öncə şəxsən bir nəfəri mən tanıyırdım, mənim dostluğumda var idi. Onda müəyyən xəstəliklər meydana gəlmişdi. Və özü də qurban kəsirdi və günlərin bir günü hardasa oxumuşdu, o inancdan irəli gəlir və o qurban ətini dadmışdı bir neçə gün o qurban ətini belə deyə soyduza saxlayıb və günlərin bir günü deyir, həkimə getdim. Həmən o xəstəliklə dolayı yoxlatırım, dedilər, səndə o xəstəlik yoxdur. Və deyir, yuxuda mənə dedilər ki, bilirsən sənə şəfa verən nə idi? Allah idi sənə şəfa verdi. Amma etiqadla ki, o qurban ətin Allah, sənin İsmail qurbanın ətindən yeyirəm, Allah təala o niyyətə görə şəfa verdi. Bilmədiyimiz şeylər çoxdur. Amma böyük mütəfəkkirlərin bir sözü var, hətta İmam Əli buyurur, insan bilmədiyi bir şeyin düşmənidir. Bəzən ola bilər bu verilişdə bəzi insanlar bizim əleyhimizə fikirlər irəli sürsünlər ki, yox bu utopiyadır, bu inanc doğru deyil. Əslində, hər kəsin inancına mən saygı ilə yanaşıram, amma bu inancda bir şəxsin inancı idi ki, mən bu verilişdə qeyd etdim. Amma məsələn, bir bəzi fikirlər ki var, mən bunu söyləmək istəyirəm. İnsanlar var bir təkəbbürlük baxımından, təkəbbürlük var, qurban kəsir, qurban kəsəndə. İnsanların içində bu qurban əti necə idi, qurban kökü idi, arıq idi, ondan sonra dadlı idi, dadsı idi və sanki özün nümayiş elətdirirmiş kimi ki, bu qurbanı mən kəsmişəm. Əgər o təkəbbürə gətirib çıxardacaqsa, təvazüdən uzaq olacaqsa, mənəm-mənəmliyə gətirib çıxardacaqsa, bəli, o qurbanın qəbul olunmaması nəzəriyyəsi bəli, artıq bəllidir. Yəni, bugün hər kəs bilir ki, bir şəxs əməl eləyir təkəbbürlük. Amma bir məxfi ibadət var. Məxfi qurbanlıq var. Məxfi ibadətin içində hər şey var. Yəni, insan Allah rızası üçün eləyir ki, ey mənim Rəbbim, mən bunu etdim, mal da sənin, mülk də sənin, mən bunu sənə görə edirəm, kimsəyə görə etmirəm. Belə insanların əməllərinin qəbul olunması birə mindir. Bir qurban kəsərsə, Allah onu 10 qurban əvəz edəcək. Bir insan təkəbbür, ondan sonra özün göstərmək, riyakarlıqla 10 qurban kəssə, ola bilər ki, Allah nəzərində heçə çevrilsin. Hani çox gözəl bir məqama gəldi, toxunduq. O qurbanın qəbul olunub-olunmaması bu Habillə Qabili mənə xatırlatdı. Habillə Qabil ilk qurban kəsən və ya qurban verən Adəm övladları hesab olunurlar. İstəyirəm onun bir tarixinə toxunaq. Habil quzu gətirir, qoyun gətirir Allah üçün. Qabil isə deyir, zaten Allaha çatmır ki, bunun əti, qanı, canı. Çirilmiş meyvə gətirir. Bəli. Yəni, və
Bəlkə biraz tarixinə enək bu qurbanlığın. Bəli. Yəni qurban bayramı dediyimiz, qurbanlıq dediyimiz bu günün hadisəsi deyil və 7-ci əsrdən bura gələn yəni hadisə deyil qurbanlıq. Yəni, insan yarandığı gündən əslində qurban var, Allaha qurbanlıq var. Toxunaq mı Habil və Qabil məsələsinə? Bəli, burada toxunmaq yerinə düşər maariflənmək məqsədi ilə qeyd etdiyiniz kimi, bəli, Qabil və Habilin qurbanlarının qəbul olunmamasının iki şərti var. Niyə Qabilin qurbanı qəbul olunmadı, ya Habilin qurbanı qəbul olundu? Nə üçün? Və yaxud əksinə təzad götürsək, niyə olmadı? Burada bir məsələ. Bir məsələ budur ki, qeyd etdiyim kimi, hər bir əməl Allaha görədir. Bugün Habilin kəsdiyi qurban Allah üçün idi. Əgər qardaşı Qabil götürsək, o qardaşlıqda, yəni bu ətin kimə çatması, bu ət nə önəm daşıyır və bu qurban nə bir çürük meyvə də olsa belə, Allah bunu qəbul edəcək. Burada bir təkəbbürlük. Yəni, təkəbbürlükdən dolayı bir həsəd anlayışı yarandı. Yəni, qardaşın qardaşı həsədi. Siz bilirsiniz də, orada Qabil və Habilin məsələsində tarix yazır ki, orada qardaş qardaşı öldürür. Bəli. Həsədə görə, təkəbbürlüyə görə, nəfsə görə, nəfsin vurduğu zərbəni heç kim vura bilməz. İnsanın öz-özünə vurduğu zərbə və bir məsələni deyim. Orada bir qardaşının dəfn olunma, bastırılması ora qədər bəlli deyildi. Bir quşun, qarğanın hərəkəti ilə o hərəkətləri ona göstərdi və orada həsəddən dolayı, həsədin fəsadları bu günə qədər də bəşəriyyət oğlunda, Adəm övladında var. Bugün qardaşın qardaşı olan qətli, atanın övladı olan, övladın atıya olan, bazının qardaşa, qardaşın bacıya olan həsədi bu günə qədər gətirib çıxartdı. O həsəd və təkəbbürlükdən doğan qurbanlar qəbul olunmaz. O deyir, şeytanın deyir, ocağını kibir batırdı, qalbin ocağını həsəd batırdı. Yəni, demək ki, ilk insan övladının, o tarixin ilk cinayəti də həsəd üzərində olub. Demək ki, bu yaranışdan insanda xas olan bir xüsusiyyətdir, həsədkarlıq. Baxın, müharibələr, bəşəriyyətin ümumi insanlara qarşı mənəvi bir cinayəti zorakılığı, bunlar hamısı həsəddəndir. Yəni, bugün bizim Azərbaycan xalqını düşmən erməni və onu niyə sevmir? Həsəddən. Azərbaycan dinamik inkişaf eləyir. Azərbaycan gənci bugün gedir Oxfordda, Cambridge-də və digər universitetlərdə oxuyub gəlir. Bugün Azərbaycan cəmiyyətində, tibb sahəsində, hərbi sahəsində və digər sahələrdə düşmən buna baxır, düşmən bunu həzm edə bilmir. Oradan da bir həsəd yaranır. Oradan da o həsəd ocağı yaranır. Bir insan həsədkardırsa, ümumiyyətlə deyir, həsədkar insan deyir, artmaz. Paxıl insan artmaz. Yəni, paxıllıqla da bağlı, həsədkarlıqla da bağlı kifayət qədər hədislər də var, ümumiyyətlə müxtəlif yanaşmalar, hətta indi psixologiyada da müəyyən yöntəmlər var ki, yanaşmalar var ki, insanları bu duyğudan uzaqlaşdırsın. Bəs din nə deyir, İslam nə deyir? İnsanı həsəddən, təkəbbürdən necə təmizləmək olar? Odunu yandırdığı kimi həsəd də insanı yandırır. Mövlananın belə bir gözəl beyti var. Çox xoşum gəlir buna. Mövlana qeyd edir ki, sür çıxart əğyar dildən ta təcəlla edə haq. Patişah qonmaz saraya xanə məmur olmadan. Heç görmüsünüz ki, bir evi süpürmədən, bir evi təmizləmədən qonaq dəvət eləyəsən? Yox. Mümkün deyil. Qonağın gəlişini hiss edən də evin təmizliyi, onun üçün ayrılan, o çarpayı, ona olan xidmətlər öncədən olur. Gəlib sarayımızı da təmizləməliyik. Gördük ki, ora şeytan girdi, vəsvəsə girdi, həsəd girdi, kibir girdi, zina girdi, oğurluq girdi, cinayət girdi, qətil girdi. O zaman o ürəyin qapısında sən bir qarolçu rolunu oynamalısan. Həzrəti Əlinin dostu, çox maraqlı bir hədisdir, Nuf İbni Bəkali,
debat edir Həzrət Əli ilə. Həzrət Əli buyurur ki, ey Nuf, necə oldu sən bu məqama gəldin, çatdın? Yəni Allahın övliyalar sırasına gəldin, çatdın. Dedim, mən Peyğəmbərdən və sizdən öyrəndim. Nə öyrəndin? Dedim, mən qəlbimin qapısında, ürəyimin qapısında oturdum. Baxdım, gördüm, ora həsəd girəndə qovdum. Kin girəndə qovdum. Onların yerinə yaxşılıqlar qoydum. Həsədin yerinə nə qoydum? Fikirləşdim ki, həsədin yerinə mən dürüstlüyü qoyum, doğruluq qoyum. Riyanın yerinə, riyakarlığın yerinə, xəyanətin yerinə əmanət qoyum. Yəni, əmanətə xəyanət etmək olmaz, riyakarlıq etmək olmaz. Və Allahın qadağan bildiyi şeyləri könül sarayımdan sildim, ora yaxşılıqlar qoydum. İnsan bugün, çox təəssüflər olsun ki, bugün Azərbaycan cəmiyyətində və dünyada bu problemlər var. Cismimiz, dərimizdə bir problem olduğu zaman dərhal həkimə müraciət edirik. Ey həkim, mənim əlimdə, üzümdə, bədənimdə bu problem var. Onu həll edəcək. Daxilimizdə, ürəyimiz və digər orqanlara ağrıyırsa həkimə müraciət edirik. Amma təəssüflər olsun ki, ruhumuzun çekabından keçmirik. Ruhumuzun müalicəsindən keçmirik. Ruhumuzu Quranla müalicə eləmirik. Allahla müalicə eləmirik. Əgər qəlblərimizdə Allah sevgisi və Allah razılığı olarsa, orada həsəd olmaz. Nə üçün peyğəmbərlərdə həsəd olmadı? Niyə? Allah onun ruhunu təmizlədi. Onlar öz üzərində işlədilər. Onlar çalışdılar. Bugün xəyanətkar adam, bugün qatil, bugün həsəd olan insanlar heç vaxt arta bilmir. Və onların etdiyi daxildə o alovları övladlarına təsir edir. Cəmiyyətə təsir edir. İnsanlığa təsir edir. Bugün insanlıq cismən yaşayır, amma ruhən insanların bir qismi ölüb. Nə üçün? Çünki onlarda mənəvi xəstəliklər var. Mənəvi xəstəliklərin əgər möhürləyə bilməsən, cilovlaya bilməsən, onunla qarşı mübarizə apara bilməsən, o səni yox, nəslivi yox, bütün cəmiyyəti yandıracaq. Çox təəssüf ki, bəli, bu belədir. Bir qədər də istəyirəm bu qurbanlığın tarixinə gedək. İbrahim əleyhissalamın, İbrahim peyğəmbərin yaşadığı dövr, yəni bir-iki qaynağa baxdım, bir-iki mənbəyə baxdım. Hər ikisində miladdan öncə eramızdan əvvəli göstərir. Bir mənbə göstərir eramızdan əvvəl 1200 neçəncisi illər. Eramızdan əvvəl 1800-1900-cu illər. Yəni 7-ci əsrə qədər, yəni İslam'a qədər bir xeyli bir neçə yüz illər arada məsafə var, fasilə var. Bilmək istəyərdim hacı, bu dönəm ərzində, yəni qurbanlıq necə qeyd olunub? Ümumiyyətlə qeyd olunubmu İsmail qurbanlığından söhbət gedir? Bəli. Yəni İbrahim əleyhissəlamın qoyduğu qurbanından söhbət gedir. Və 7-ci əsrdən sonra necə qeyd olunmağa başladı? İslam gəldikdən sonra, Quranda ayə gəldikdən sonra necə qeyd olunmağa başladı? Burada iki müstəvidən fikrimizi aydınlaşdırmağa çalışacağıq. Birinci, qeyd etdiyimiz cəhalət dönəmi, yəni cəhalət dönəminə qədər peyğəmbərlər çox olub. Hətta İbrahim peyğəmbərin özünün dini hənif din olub. Hənif nə deməkdir? Tək Allahlılıq. Bəli, tək Allahlılıq. Onu deyirlər hənif dini. Deməli, İbrahim peyğəmbərə qədər hətta Misirlər, Babillər, tarixdə bu xüsus olaraq göstərilir. Bunlar da qurbanlıq ayinləri keçirilib. Və eyni zamanda Babilistandan, Misirdən və digər biraz böyük əgər əraziləri götürsək, qurbanlıq zamanında onlar Nil çayında öz doğmalarını, sevdiyi insanları qurban verirmişlər. Bəli. Yəni, ata öz sevdiyi övladını Tanrı yolunda Nil çayına atır, qurban edir, fəda edir, ananın gözü yaşlı qalır. Və bu problemləri, bu çətinlikləri, çünki din insanlara heç vaxt zəhmət verməməlidir. Əgər bir din, xüsusi olaraq 6-cı zara qeyd edirəm, bir din insanlarda ikrah yaradacaqsa, narahatçılıq yaradacaqsa, cavabları tapılmayacaqsa, insanı zülmdən başqa bir iki şeyə aparmayacaqsa, o din deyil. Din insanlara həyat verir, din insanı gözəlləşdirir, cismi, vizual, ruhi cəhətdən insanlara böyük bir intibas, sırayış verir.
Bunlar dediyimiz qaydada çox böyük bir tarixdir. Labiramızdan əvvəlki bir dönəmlərə qədər, İbrahim əleyhissalama qədər insanlar öz doğmalarını öldürərmiş. Necə ki, cəhalət Məhəmməd əleyhissalama qədər öz qızlarını diri-diri torpağa bastıran ərəb. Bastıran ərəb olmur, əcəm olsun, fərqi yoxdur. Yəni, bunlar deyirlər ki, mənim qızım ailə qurmamalıdır, kölə olmalıdır. Mənim qızım hələ nə qədər böyümübsə onu torpağa diri-diri bastıraq. Bu haqda çox geniş bir mövzudur və onu danışmaq istəmirəm. Amma istəyirəm gələm o nöqtəyə çatam ki, İbrahim əleyhissalama qədər övladlarını öldürürdülər, çaya atırdılar, diri-diri bastırırdılar, əziyyət verirdilər və anaların, doğmaların gözyaşları qalırdı. İbrahim Peyğəmbər bilirsiniz. Bəzi tarixlər 40 il, bəzi tarixlər 50 il yazırlar. Bu haqda mən mübahisə etmək istəmirəm. Övlad olmayıb. Bəli. İllərlə övlad arzusunda olan İbrahim övlad üzünə həsrət qalır. Allah İbrahim Peyğəmbər övlad verir. Bunu Quran-ı Kərimdə hər kəs bilmək istəsə, Əs-Saffat surəsinə 100-cü ayədən baxsın. Yəni, yadıma düşərkən bunu qeyd edim, Əs-Saffat 100. Allah İbrahim Peyğəmbər övlad verir. Övlad verəndən sonra gecələr İbrahim Peyğəmbər yata bilmir. Çox maraqlı bir həssas nöqtə. Gəlir, baxır, ağlayır. Rəbbim, illərlə mən bunun üzrə həsrət qalmışam. İllərlə həsrət qalmışam. Oğlu İsmail 13 yaşına qədər, hətta İbrahim Peyğəmbər gecələr yata bilmir. İlk övladı İsmail olub, İsmail. Sonra İshaq olur. Bəli, İsmail sonra İshaq. Söhbət indi İsmaildən gedir. İsmaildən gedir. Çünki qurbanlığa toxunmaq istəyirəm burada. Və bir nöqtəni də xüsus olaraq, ibrətli bir nöqtəni qeyd eləmək istəyirəm. Və İshaqa da qaydacaq təbii ki, 13 yaşında İbrahim o adətləri yenə də edir, öpür, gecə baxır oğluna, gözəl bir nur bir bala. Yuxu aləmində Allah İbrahim Peyğəmbərə buyurur. Ey İbrahim, bir ürəkdə iki məhəbbət olmaz. Ya mənim məhəbbətimi ürəyindən çıxart, oğlun İsmailə məhəbbət və ya İsmailin məhəbbətini çıxart, mənim məhəbbətimi sal. Bir ürəkdə təzadlıq yaradır. Oğla da məhəbbət, mənə də də eşq. Bu bir eşq olmalıdır. İbrahim əleyhissalam gecənin bir yarısı yuxu tutur, ayılır, deyir ki, ilahi, bu nə yuxu idi? Bəlkə deyir, şeytanıdır. Sübhə qədər 3 dəfə bu yuxu görülür və Allah əmr edir ki, oğluva bu qədər məhəbbətim var, gərək səni imtihan edəm. Bilirsiniz, həyatda hər bir peyğəmbərlərin çox böyük çətin imtihanları olub. Əgər Allah bizi Həzrəti İbrahim kimi imtihan etsəydi, Həzrəti Zəkəriyyə kimi imtihan etsəydi, biz o imtihanlardan Allahçıq çıxa bilməzdi. Həzrəti Əyyub kimi hətta belə 60 il xəstə olan bir peyğəmbər imtihan etsəydi, biz o imtihandan çıxa bilməzdik və ona üsyan edərdik Allaha qarşı. Oğluvu Allah yanında, yolunda qurban kəsməlisən. Durur. Yuxunun dəqiqliyini bilir. Bilir ki, yuxu dəqiqidir. Bu şeytanı deyil. Peyğəmbərdir. Peyğəmbərdir. Səhər gəlir, oğlu İsmaili geyindirir. Gəlir Hacərə deyir ki, ömür yoldaşına, oğlum İsmaili elə geyindir ki, mən bir şah huzuruna aparırım. Har aparırsan, aparıram bir şahla görüşəm. Oğlu İsmailin hazırlanır, geyinir, yol gələ-gələ deyir, oğul, 2 dəqiqə oturməklə. Bilirsən, hara gedirsən, atacan, hara əmr eləsən, gedəcəyəm. Dedim, mən yuxunu belə görmüşəm. Allah təala mənə belə bir yuxu aləmində mənə əmr eləyib. Həzrəti İbrahim gözləyir ki, İsmail buna nə adekvat cavab verəcək. İsmail buyurur ki, Allah nə əmr edibsə, ona əməl et, atacan. İnşallah sən sadiqlərdən olacaqsan, doğruçulardan olacaqsan, düz peyğəmbər olacaqsan əməli və görə. Həzrəti İbrahim peyğəmbər oğlu İsmaili gətirir, böyük bir tarix var. Mina çölünə qurban kəsmək istəyəndə deyir, ata, mənim də səndən xahişim var. Oğul buyur, ata, mənim gözlərimə baxmayasın. Niyə məhəbbət gözdə olur? Və bir də mənim
başımı kəsərkən ayaqlarımı bağla. Niyat oğul. Ata oğlun arasında bir dialoqdur. Eyni zamanda atanın vəfası, oğlun atıya olan səmimiyyətini məhz bu tarixdən biz öyrənə bilərik. Və buna əməl edir. Qısa qeyd eləyirəm. İti bir alət, bıçaq kəsir. Nə qədər sürtürsə İbrahim boğazını kəsmir. Sanki bir daş. Hətta biz tarixlərdə oxumuşuq və tarixlər yazır ki, İbrahim Peyğəmbər əsəbi halda kəsməyəndə o bıçağı daşa vurur. Minanın bir divardı, bir orada bir belə deyim, böyük bir dağ da deyil. Divar oradan, dağ oradan. Qaya parçası deyək. Qaya parçası yarılır. Həzrət İbrahim buyurur, sən nə qədər gör şiddətlisən ki, oğlum İsmailin boğazını kəsmədin, daşın parçasını beləsən, qayanın parçasını sən yardın. Allah əmr eləyir, xəlil deyir kəs, cəlil deyir kəsmə. Cəlil yəni Allah deyir kəsmə. Xəlil sənsən, İbrahim Peyğəmbər, Allahın dostusan. Xəlil deyir kəsmə, cəlil deyir kəs. Allah buyurur ki, hansına qulaq asasan, dedi cəlil deyən yaxşıdır. Orada Allah qoç qurbanı ilə əvəz edir İsmaili. Və əgər orada İbrahim Peyğəmbər, oğlu İsmail Allah yolunda fədakarlıq edib, səmimi qəlbinə sədaqətlə aparıb kəssəydi, Allah da oğlun qurbanın qəbul etsəydi İsmailin, biz gərək hər il ən doğma övladımızı İbrahim əleyhissalamın yolu ilə gedərkən biz də gərək kəsəydi, fəda edirdi. Allah bizdən onu götürdü. Götürdü. Və Peyğəmbərin dövrünə qədər və Peyğəmbərdən bugünə qədər bu sünnə, bu müstəhəb, bu ənənə, bu adət miras olaraq gəldi bizə çatdı. Yəni, Hacı, belə başa düşdüm ki, İbrahim Peyğəmbərin dövrünə qədər əslində insanlar insandan qurban edərdilər. Bəli. Bu var idi. Və Allah Taala bununla, bu yəni bu hadisə ilə onu göstərdi ki, çətinliyi götürdü. Bəli, İnsandan qurban olmaz. Allaha insandan qurban lazım Bəli. Deyil. Əgər qurban verəcəksənsə, onu bir heyvanla qurban verə bilərsən, sədaqə ilə qurban verə bilərsən və ya sevdiyin malınla qurban verə Bəli. Bilərsən, amma insandan qurban olmaz. Sualınıza keçmədən önce mən bir məsələni buyurun. Də qeyd edim ki, ola bilər verilişdə bizim yadımızdan çıxsın. Buyurun, bizə bu buyurun. Sualları çox verirlər. Qurban kəsdiyimiz zaman qurban əti neçə hissəyə bölünməlidir? Ha, bəli. Biridir 5, biridir 7. Bəli, bunu da belə bir sual olaraq verirlər və bunu hər kəs bilgil olaraq qeyd etmək lazımdır ki, qurban əti qurbanın payı 3 paydır. 3 payın 1 payı, 1 hissəsi ailə üzvlərinə aiddir. İkinci pay qonşulardır. Fərqi yoxdur, ehtiyaclıdır, ehtiyacsızdır. Onu sən ehsan adı ilə, yaxşılıq adı ilə, sədaqə adı ilə bir yardım adından nəsə bir mənim də bugün bayram payımdır sizə verirəm. Qonşuluğa, qonşulara verilməlidir. Üçüncü pay isə bacı və qardaşlara çatmalıdır. Bu önəmlidir. Özün, ailənlə birgə, qonşular və bacı qardaşlar. Bu pay olmalıdır. Ola bilər bir insan indi çox heyvan kəsib, 3 və 4 heyvan kəsibsə, kənarlara da paylasa heç bir problem yox. Bilirik ki, İbrahim Peyğəmbər 3 dində, 3 səmavi dində də dinin əcdadı hesab olunur. Həm Yahudilikdə, həm Xristianlıqda, həm İslamda. Hər bir dində ona necə yer ayrılıb, müqəddəs kitablarda İbrahim Peyğəmbərin məqamı ilə bağlı nələr danışılır? Biraz istirəm onu bu dillərdəki Tövratda yerinə toxunaq. Tora, Tövratda da, Zəburda da. İncildə də və müqəddəs Qurani Kərimdə də İbrahim Peyğəmbərin adı çəkilir. Məsələn, Quranda İbrahim kimi çəkilir, Tövrədə Abraham kimi deyilir. Aha. Və bu baxımdan Zəburda da başqa bir ad və eyni İbrani dilində, hətta İbrani dilində də Həzrəti İbrahimin adları qeyd olunur və ümumi məntiq və məxrəcə gəldiyisə İbrahim Peyğəmbərdir. Tövratda xüsusi bir İncildə, Tövratda bəhs var ki, İbrahim Peyğəmbərdən danışılır. Nədir bu? Hacı, bir dörd ulu əzim Peyğəmbər deyəsən. Ülül əzim Peyğəmbər. Ülül əzim Peyğəmbər. Bəli. Onlardan biri də İbrahim Aleyhisselamdır. İbrahim Peyğəmbər Aleyhisselamdır, Xəlilullahdır. İbrahim Aha. Xəlilullah, yəni Allahın dostu olan Peyğəmbər. Digər üç Peyğəmbər Rəsulullahdır, Məhəmməd Bəli. Peyğəmbərdir, İsa Aleyhisselamdır. Dördüncü kimdir?
deməli, Həzrəti İsa peyğəmbərdir, Həzrəti Musadır, Həzrəti Məhəmməd əleyhissəlamdır, Həzrəti İbrahimdir. Bəli. Və bütün dinlərdə, Yahudilikdə də, Xristianlıqda da, Tövrat, Zəbur, İncildə də Həzrəti İbrahim peyğəmbərin məhz qurbanlıqla bağlı kəsim fəlsəfəsi biz dediyimiz Qurani-Kərimə istinaddır. Bütün dinlər Həzrəti İbrahimin səmimiyyətindən, sədaqətindən, vəfasından, Allaha olan inam və etiqadından və övladını İsmaili qurban kəsməli bütün dinlər və bütün kitablar təsdiq edir. Yəni Tövratda da bu var. Bəli, bəli, geniş şəkildə. Bir səhifə yoxa, bir böyük bir bəhsdir, mövzudur. Bir neçə vərəq, belə deyə Həzrəti İbrahim peyğəmbərdən, Tövratda deyil. Yəni onda o zaman Tövratda var, demək ki, Yahudilikdə də qurban kəsmə var. Bütün dinlərdə, bəli, Xristianlıqda da, Yahudilikdə də, İslamda da, bütün bu dinlərdə qurban kəsmə və qurban vermək anlayışı var. Bəli, yəni daha o qədim, o belə deyə, cəhalət dövrü kimi deyil. Yox, təbii ki. Bəli, onlar bu, belə deyə, dinin buyurduğu qaydada, bəli, Allahın buyurduğu qaydada. Dinin buyurduğu qaydada qurban kəsmə. Necə bizim Quran-ı Kərimdə Ramazan ayı ilə bağlı yeganə aydır ki, Allah Quranda buyurur. Bütün dinlərdə də, Tövratda da, Xristianlıqda da, yəni Yahudilikdə və Xristianlıqda da Ramazan anlayışı var. Amma onlar o kitablarına uyğun neçə gün ac qalırlar və biz İslamda neçə gün ac qalırlar. O, yəni bizə aiddir və onlara aiddir. Amma onların bütün belə kitablarında dini ayinlər olduğu kimi, orucluq olduğu kimi qurbanlıq ayı da var. Biz bütün peyğəmbərlərin həyatını oxusaq, bayaq da qeyd edərik, onlar müəyyən imtihanlarla, çətinliklərlə, bəlalarla üzləşiblər və imtihan olunublar. Sadəcə sanki hər peyğəmbərin bir xüsusiyyəti daha çox qabardılıb. Məsələn, İbrahim peyğəmbərin təslimiyyəti. Bəli. Yəni bütün peyğəmbərlər əlbəttə ki, təslimiyyət göstəriblər, amma bu hadisə ilə əlaqədar olaraq daha çox belə qabardılır bu tərəfi. Təslimiyyət və imanının dərinliyini biraz açıqlamağımız istəyərəm. Əlbəttə ki, təslimiyyətdə biz heç vaxt iman gücündə heç vaxt peyğəmbər ola bilmərik, Hacı, heç vaxt. Peyğəmbər seçilmiş insandır, Allah tərəfindən bəyənilmiş, seçilmiş və təmizlənmiş kəslərdilər. Amma biz onların həyatına baxanda, öz həyatımızla müqayisə eləyəndə, sanki oradan gələn bir qığılcım, oradan gələn bir ibrətamiz hadisə bizim hər hansısa bir düşdüyümüz çətin, müşkül məsələdən çıxmağa bizə çox kömək olur, olur, çox yardım olur. Bəli, ona görə bu mənada istəyirəm bir balaca İbrahim əleyhissalamın o təslimiyyət və imanına toxunaq. Bizə də bir qədər o zərrəsi bəkə sıçraya bilər. Doğru, təşəkkür edirəm. Deməli, 124 min peyğəmbərlər bizim etiqadımızda var. Və onlardan da biri Ülləzim peyğəmbərdir, Həzrəti İbrahim peyğəmbərdir. Eyni zamanda qeyd etdiyiniz kimi onun təslimiyyəti, imanı və sonuncu peyğəmbər Məhəmməd Mustafa əleyhissalamdır ki, bəli, bəşəriyyətin əvvəl Adəm, sonu isə Məhəmməd əleyhissalamın peyğəmbərliyində bitir. Elə peyğəmbərlər var ki, o peyğəmbərlər sadəcə ailələrinə peyğəmbər eləyib. Hə, bir toplum üçün deyil. Elə peyğəmbərlər olub ki, bir şəhər üçün peyğəmbər olub. Elə peyğəmbər olub, bəşəriyyətə peyğəmbər olub. Və bu baxımdan peyğəmbərlərin özünün dərəcələri də var, məqamları da var. Elə peyğəmbərlər var, onlar rəsuldular. Hətta Qurani Kərimdə Rəsulullah var. Elə peyğəmbər var, nəbidir, Nəbiyullah var. Bunların da özünün dərəcələri var. Amma İbrahim əleyhissalama gəldiyi isə İnam, iman və möminçilik təslimiyyəti anlayışı Həzrəti İbrahimdə digər peyğəmbərlərdən fərqli olaraq bir onun baxış bucağı var. İbrahim peyğəmbərin və digər peyğəmbərlərin dövründə elə peyğəmbər olub ki, 40 il peyğəmbər edib 8 nəfər iman gətirib. Ayam. Nuh peyğəmbər 950 il peyğəmbər edib 80 nəfər adam iman gətirib. Çünki çox çətin dönəmlər çox olub. Çox ağır insanların düşüncə tərzi. Bugün nəri təsəvvür eləyin, Richard'ın belə bir sözü var, dünyaya haykıraraq qışqırır ki, ey dünya, texnologiya inkişaf eləyir, elm inkişaf eləyir, ondan sonra qloballaşma nələr, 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 hər şey inkişaf eləyir, amma əxlaq geri gedir. Elm qabağa gedir, inkişaf edir, amma əxlaq ziddiyyət təşkil edir, geri gedir. Təsəvvür eləyin, bu günləri insanlar Marsdan danışır,
Jüpiterdən danışır, Veneradan danışır, aylar, fəzalar falanlar, bütün bu orbitlərdən danışır. Peyğəmbər dönəmində çox bilgilər yox idi. Heç yox, zəif idi. Savadsızlıq, cəhalət. İndi bu dövrü nəzərə alanda bu nə qədər insanlar inkişaf edib, insanların IQ-su, insanların rasional düşüncələri və ilaxır. İbrahim peyğəmbər də öz dövründə atılmış və insanlar sadəcə Allahın rəsuludur. Necə peyğəmbərə deyirdilər ki, sən dəlisən, dərk eləyə bilmirdilər, sən yetimsən, sən sadəcə bir onun bunun evində sığınacaqda olduğun bir insansan, bizə nə peyğəmbərlikdən danışa bilərsən? İbrahim peyğəmbərin dövründə də o məşəqqətlər var idi. Allahın əmrlərini çatdıraraq, hənif dinini çatdıraraq insanlar onu qəbul etmirdilər. Mən ibrətli bir məqam demək istəyirəm. İbrahim peyğəmbərin iman və təslimiyyətindən. İbrahim peyğəmbər 6 cəhətə görə üstünlüyü var idi dövrünün. Biri qonaqsız xörək yeməzdi. Çox maraqlıdır. Qonaqsız xörək yeməzdi. Hətta bir gün evinə qonaq gəlməyəndə İbrahim əleyhissalam ağlayarmış. Evdə soruşanda ki, xanımı, ya İbrahim, niyə ağlayırsan? Cavabı da belə buyurarmış. Deyəsən, Allah məndən nəzərin çəkib. Ki, rəhməti yoxdur. Yəni, bizim evimizə qonaq gəlsə, rəhmət olacaq. Belə bir peyğəmbər qoca yaşlarında, bədəni taqətsiz, qapı döyülür. İbrahim əleyhissalam qapını açır. Qonaq. Və qonaq gələndən sonra ərəblərdə adətdir, quzu qovurması. Yaxşı xidmətlər olarmış. Həzrət İbrahim bir quzu qovurması hazırlayır. Bismillah deyir qonaq, deyir biz yemərik. Niyə? Deyir mələkəm. Mələklər yeməz, içməz. Nə üçün gəlmirsən bəs? Dedi, Allah əmr edib, gərək sənin canı alam. Sənin canı alam. İbrahim peyğəmbər çox narahat olur, yaşlı adamdır. Deyir, axı Allah mənə təzəlicən dostluq mükafatı verib, Xəlilullah mükafatı verib. Allahım, mən dostuyam, dost dostun canını almaz ki. Allaha müraciət et ki, ey ölüm mələyi Əzrail, Allah de ki, İbrahim peyğəmbər deyir, dost dostun canını almaz. Ölüm mələyi hərəkət eləyəndə Allah buyurur, qal yerində. İbrahimə de ki, dost dostun görüşünə gəlməz. Dost dostun görüşünə gəlməz. Mən onu sevdiyimə görə istəyirəm özümə tərəf aparam. O mənə qonaq gəlsin. O mənim yanımda olsun. Burada bir mesaj nədir? Kim olursansa ol. Hansı məqam sahibi olursansa ol, sonda Allahın huzuruna dönəcəksən. Allahın huzuruna dönən qul Allahın huzuruna getdiyi zaman əliboş gəlmədim ya Rabbim. Buna gücüm çatdı. İqtidarım buna çatdı. Ona görə ölümün yaşı yoxdur. Ölümün yaşı yoxdur. İstənilən zaman Quran-ı Kərimin təbiricə desək, biz Allah üçün yaranmışıq və Allaha tərəf qayıdacaq. İbrahim peyğəmbərin təslimiyyəti, imanı məhz bundan ibarət idi ki, hər bir şeyi Allahın razılığında görürdü. Bu, hər adamın müyəssər olmaz, hər bəşərə müyəssər olmaz. Məsələn, Quran-ı Kərim buyurur, deyir ki, əgər bir insanın var dövləti çox olanda deyir ki, mənim gücümdür. Bunu mən eləmişəm. Allah mənim dostumdur, deyir. Rəbbi əkrə məni. Allah məni sevib ki, bu pulu mənə verib. Elə ki, var onun əlindən alanda, deyir, Rəbbi əhanəni. Deyəsən, Allah məni unutdu. Yox. Bütün halında varınla, yoxunla, cinsindən asılı olmayaraq, halından asılı olmayaraq, Rəbbin səni görməsi yetərlidir. İbrahim əleyhissalamın məhz peyğəmbərli halı, imanı, təslimiyyəti belə idi. Bir də həmin o qonaqlardan olan digər deyəsən qonaqlar, belə deyilir, mələklər İbrahim əleyhissalamı onun oğlunun müjdəsini verir. Bəli, bəli, bəli. O da deyir ki, mən arvadım qısır, mən qoca kişi, mənim övladım hardan olacaq? Onlar deyir ki, yəni sən Allahın əmrinə təəccüb edirsən. Təəccüb edirsən, deyir. Və onu İshaqla müjdəliyir.
Amma peyğəmbərlik İsmayıla deyil, İshaka verilir. Yəni belə yazılıb ki, yəni İbrahim özündən sonra öz mənəvi yükünü deyim, yəni nemətini deyim, necə adlandırarıqsa, onu İshaka verir. Əlbəttə ki, bu Allahın əmri olmasa yəqin ki, verməzdi. Məsələn, maraqlıdır, niyə İsmayıl yox, İshaka verildi? İki övladı peyğəmbər olan peyğəmbərimiz var. Bilmirəm, ya bəlkə mən səhv salıram biraz, amma yəni iki övladı da ola bilərdi, amma ikisindən biri oldu. Niyə İshak seçildi? Doğrudur. Deməli, bir dövrdə iki peyğəmbərin bəzi mənbələrdə yazırlar ki, olması da mümkün olub ki, bir zamanda iki peyğəmbər olub. Bəziləri onu qəbul etmir. Təbii ki, istisna bunların adlarının çoxu yoxdur. Və bunu peyğəmbər kimi də İsmaili qəbul edənlər var. İsmaili də, İshaqı da qəbul edənlər var. Amma hər bir peyğəmbərin özünün belə deyə missiyaları var. Hansı dərəcəyə qədər, hansı təbəqiyə qədər ümmət üçün gələn peyğəmbərlər var. O ümmət üçün ki, bəşəriyyətə peyğəmbərli risalətin göndərir. Elə peyğəmbər var ki, ailəsinə yalnız bu təbliğ edib. Ailəsinin doğru və düzgün olduğunu öyrə. İndi bu müxtəlif, yəni bu haqda fikirlər var. Yəni o mübahisəyə də mən dərin girmək istəmirəm, nə üçünlər. Amma İsmail əleyhissalamla bağlı, İbrahim əleyhissalamın övladları ilə İshaqla bağlı peyğəmbərliyin mövcud olduğu qeyd olunur. Acı bir də, yəni bugün Qurban bayramı bütün o şərtlərlə qeyd olunurmu? Yəni əməl olunurmu onun bütün şərtlərinə Qurban bayramının, yəni olduğu kimi, yoxsa ki əlavələrimizi eləyirik özümüzdən nələrsə? Bilirsiniz, bu gün Azərbaycanımız həmd olsun aləmlərin Rəbbinə müstəqildir, öz suverenliyini əldə edib və din-dövlət münasibətlərində də hər zaman münasibətlər qarşılıqlı olub, ehtiram əlamətləri, saygı əlaməti olaraq Azərbaycanda xüsusilə mən digər bölgələri demirəm, yəni ölkələri demirəm, Azərbaycanı xüsus olaraq vurğulamaq istəyirəm ki, İslamın ənənələrinin yaşaması, dinimizin qorunması, Ramazan ayının möhtəşəm, mükəmməl şəkildə keçirilməsi, onun ayin və adətlərinin düzgün formada riayət olunması, o cümlədən qurbanlıqla bağlı, hətta antisanitariyadan tutmuş, o qaydalar, İslamı prinsiplər, qibliyə və damarların kəsilməsi, ona dua oxunması, qurbanlığın özünün bir duası var, oxunması və qurban bayramının namazının qılınması. Ölkə rəhbəri tərəfindən xüsusi olaraq ciddi şəkildə tapşırılır və qeyd olunur. Bəli, bugün Azərbaycan paytaxtımız, bölgələrimiz, inanın indidən qurbanlığı alıb, qurban heyvanlarını indidən saxlayırlar. Onları yedizdirirlər. Hətta bilirsiniz ki, qurbanlıq o qədər Azərbaycan bölüm. Mən bunu şəxsən uşaqlıq dönəmində də görmüşəm. Bugünə qədər də gəlib çatıb o ənənə. Qurban kəsəndə mənim xoşuma nə gəlib? Məsələn, İbrahim Peyğəmbər İslamın dövründən indiki dövrü götürəndə, yəni o dəyərlər necə qorunub? Qurban kəsəndə qurbana su verirlər. Qurbanın qarşısında, məsələn, şirniyə, məsələn, bir şəkər qoyurlar. Onu xüsusi bəsləyirlər. Ondan sonra o qurbanlıqda iştirak edən insanlar gəlir orada, dualarda iştirak edir. Və qurban kəsildiyi zaman mühüm məsələlərdən budur ki, ictimai yerdə kəsilmir. Bu da çox önəmli məsələdir. Uşaqlarının gözlərinin önündə kəsilmir. Xəstələr var, depresiya düşə bilər, qorxa bilərlər, kəsimlər olduğu zaman elə gözəl şəkildə tənzimlənib Azərbaycan Respublikasında qurban kəsim qaydaları şəriət baxımı ilə adətənələrimizə uyğun və o bölgü kəsiləndən sonra hansı qapılara gedir, hətta bura qədər diqqət mərkəzindədir. Bunu xüsusi olaraq vurğulamaq lazımdır və buna görə də Azərbaycanımızın, belə deyək, o dəyərlərini qoruyan, mental dəyərlərini qoruyan insanlara və bugünə qədər onları yaşadan insanlara dərin təşəkkürümüzü bildirməliyik ki, bu ənənəni yaşadırlar, qoruyurlar və saxlayırlar. Sevindirici hal, bunu da qeyd edim ki, biz 30 il işğala məruz qaldıq və bizim torpaqlarımız erməni vandalları tərəfindən qəsb olundu, amma həmd olsun Ali Baş Komandanın gücü və şəhidlərimizin qanının bərəkətindən
Azərbaycan bu günləri tam belə deyək, ərazi bütövlüyünü qorudu. Bu günləri qurbanlar Şuşada kəsilir, kəsiləcək. Keçən il kəsildi Ağdamda, Füzulidə, Cəbrayilimizdə, Laçınımızda, Kəlbəcərimizdə, bütün bölgələrimizdə, hətta Xankəndində belə bu böyük bir nemətdir və bu nemətin, bu ölkənin qədrini bilmək hər bir vətəndaşın mənəvi və insanın borcudur. Çox təşəkkür edir Hacı, bizim suallarımızı cavablandırdığınız üçün. Çox sağ olun, maraqlı və dərin söhbətiniz üçün. Allah hamının qurbanını qəbul eləsin. Və qəlbimizdə həmişə, məsələn, qurban günləri, bayramda, ümumiyyətlə dini bayramlarda həmişə insanın içində bir hüzur olur. Bəli. O bayaq dediyim kimi, o həmin o bayramın, o peyğəmbərlərin, o süfrənin, o gözəl söhbətlərin içimizdə bir işıq yandırır. Bərəkət yaradır. Bəli. Arzulayıram ki, bərəkət, o hüzur həmişə bizim içimizdə olsun və buna görə də həmişə o ruhu saxlamaq üçün, yəqin ki, həmişə biz o peyğəmbərlərin həyatına, o böyüklərin həyatına baxmalıyıq. Amin. Və oradan özümüzə təskinlik götürməliyik, Amin. Bir həyat yolu götürməliyik. Sağolaşırıq sizinlə də, təşəkkür edirik və kanalımızdakı yeni videolardan xəbərdar olmaq istəyirsinizsə, bizim kanalımıza abunə olmağı unutmayın. Hələlik.